Metro fəaliyyətini dayandırır, sərnişin qatarları yolda qalır, nəqliyyatda böyük tıxaclar meydana gəlir, onsuz da daim gecikən avtobuslar tələbatı ödəyə bilmir. Bütün şəhərdə ışıq yoxdur. Saat 6-da ışıq yanmır. Saat yarıma bəlkə oldu. Mingəçevirdə güya nə olub, nə olub da onu mən bilmirəm. Bakı günə bu problemlərlə başladı. Səbəb isə 6:55 radələrində Mingəçevirdə yerləşən Azərbaycan İstilik Elektrik Stansiyasında baş verən qəzadır. Daha doğrusu ildırım vurması. Güclü leysanla, ildırımla müşahidə olunan hava şəraitində deməli 330 kilovoltluq hava çarı zədələnmiş və 5-ci Mingəçevir hava xəttinin gərgin transformatoru zədələnmişdir. Zədələnmə nəticəsində yanğın olmuş və lokal yanğın qısa müddətdə aradan qaldırılmışdır. 4 blok eyni zamanda şəbəkədən açılmışdır və nəticədə enerji sistemində müəyyən sahələrdə fasilələr yaranmışdır. 7-15-dən başlayaraq enerji sistemin bütün obyektlərinə gərgin verilməsindən başlamışdır. Yaranan problemləri aradan qaldırmaq üçün çoxsaylı yol polisi işə cəlb olunsa da, bu sakinlərin saatlarla yolda qalmasına mani ola bilmədi. Nəhayət xəttə yeni marşrutların buraxılması və metronun fəaliyyətinin bərpası sıxlığın aradan qaldırılmasına imkan verdi. Elektrikdə yaranan fasilə sərnişin qatarlarının hərəkətinə də təsir etdi. Elektrik qatarları teplovozlarla stansiyaya gətirildi. Elektrik qatarlarını teplovozlarla əməliyyat eləməyə başladılar. Bu da müəyyən vaxt zaman tələb edir ki, onlar dəyişilsin ki və qatarlar hərəkətə gəlsin. Hər iki istiqamətdə gecikmələr var. Biz də çalışırıq ki, bunu arada qaldıraq. Bakı ətrafında 9:50-də elektrik bərpa olunub. Bakı böyük istiqamətində hər iki elektrikdə fasilələr var. Ancaq axşam gedən qatarlarımız, yəni Bakıdan ya əks istiqamətdən hərəkət edən sərnişin qatarları cədvəl üzrə hərəkət edəcəklər. Qeyd edək ki, qatarlar Bakıya 2-3 saat gecikmədən sonra çata bildi. Azərenerjidən verilən son məlumata görə isə qısa müddət ərzində tədbirlər görülüb, stansiyanın iş rejimi və enerjinin verilməsi prosesi normal səviyyəyə gətirilib. Artıq şəhər və rayonlara elektrik enerjisinin verilməsi tam təmin olunub. Elnur Şibliyev, Tacəddin Asifoğlu, Seyran Məmmədov, Bakı.